Ukrayna Silahlı Qüvvələri işğalçılara məxsus xeyli sayda texnikanı məhv edib. Telegram kanallarında yayılan kadrlarda işğalçılara məxsus UAZ markalı avtomobilin, mühəndis istehkam xidmətinə məxsus KAMAZ markalı maşınların, zirehli döyüş maşınının, işğalçıların gizləndiyi blindajın vurulduğu görünür. İşğalçı ordunun əskərləri hərbi texnikanı meşəri ərazidə gizlətməyə çalışsa da, onların yeri dronla müəyyən edilib və artilleriya zərbəsi ilə məhv edilib. Həmçinin 2 rus hərbiçisi öldürülüb, 5-i yaralanıb.